Ötürmə. Bəli, gözəl bir ötürmə İlyasdan. Royal və gol! Top qapıdadır. Top qapıdadır. Azərkeşlər sevinirlər, futbolçular sevinirlər, bütün Xan Lənkəranlılar sevinirlər. Coşquya baxın meydanda. Nə gözəl ötürmə idi o İlyasdan. Nə gözəl ötürmə idi. Aha, Valid də öz yerini aldı. Qapıçının yanında ötürmə. İçəri dolu və gol! Zaur öz sözünü dedi. Zaur da öyle demiş. Bəli, Zaur. Zaurun golu. Orada yaranan qarışıqlıqdan çox mükəmməl şəkildə istifadə elədi. Zaurun neçə vaxtı biz görə bilmirdik meydanlarda zədəsinə görə. Amma nəhayət ki, bugün oyuna çıxdı və öz sözünü dedi. Əla. Hesab artıq 2-1 Xan Lənkəranlıların xeyrinədir. Burada kim var mərkəzdə? Kim topu götürəcək? Eyşəndə top. Eyşən ötürməsini eləyir Validə. Valid. Ötürdü topu Əli Şabanov. Röyala, Röyaldan içəriyə doğru Zaur. Yox, Bəxtiyar daha yaxındır topa. Onun zərbəsi və gol! Nə gözəl zərbə Bəxtiyardan. Bəxtiyar Sultanov. Top qapıdadır, əziz izləyicilərimiz. Hesab isə 3-1 oldu artıq. Yəni, Cəlabatlılar növbətdə və hücuma hazırlaşırlar. Uzaqdan zərbə qapıçını yoxlamaq istədilər, amma bu alınmadı. Eşən top uğrunda çox gözəl mübarizə apardı və topu ala bildi. İnal hazırda Royal qaçır. Royalın qabağına topu ötürdü. Royal qapıçıya təkbətək qalır və yenə də imkan var qol vurmağa. Eyşənə ötürmə, Eyşənin qolu, Eyşən Rızazadə, 15 nömrəli futbolçu, o da fərqləndi bu oyunda, 4-1, demişdim də əziz tamaşaçılarımız, 5 qol olmalıdır, Xan Lənkəranın oyununda ən azı 5 qol olmalıdır. Və Eyşənin qoluna sevinən azərkeşlər də göstərim sizə,